O, içəri şəhərə çox bənziyirdi. Həm zahirən, həm daxilən. Ömrü bu qala divarlarının arasında keçmişdi. Buradakı hər bina, hər ağac, hər küçə, hər döngə ona tanış idi. Sadəcə tanış deyildi. Hər dəfə bu binaların yanından keçəndə, bu ağaclara baxanda, bu küçələrlə addımlayanda, kənar bir adama sadəcə bina, ağac, küçə, döngə kimi görünənlər onun üçün çevrilib olurdular canlı adam. Başlayırdılar olanlardan keçənlərdən danışmağa. Olanlar keçənlər isə həm də elə onun öz ömrü demək idi. Əbülqasım Hüseynzadə lap uşaqlıq illərindən el sözlərinə aşiq olmuşdu. Birinci dəfə məktəbliykən bir konfet kağızının üstündə bir neçə atalar sözünü oxumuşdu. Şirnini yemişdi, amma uşaq olsa da bunu da dərk eləmişdi ki, yediyi şirninin ləzzəti bir neçə dəqiqə sonra getsə də, oxuduğu atalar sözünün dadı qaldı damağında, elə hey yaddaşında dolanır. Və beləcə başlamışdı bircə-bircə ata sözlərini, zərbül məsəlləri, hikmətləri toplamağa. Allah da onun necə nəcib bir iş gördüyündən təbii ki, agah idi və ona görə də bu kişiyə bir əsrlik ömür bağışladı ki, uzun yaşasın, nə qədər nəfəsi gedib gəlir, elin söz incilərini toplasın. Çünki bu həm də vaxt məsələsi idi. Zamanında yığılmasaydı, o sözlərin çoxu unudulub gedəcəkdi. Nə qədər ki, 20-ci əsr davam edirdi, hələ bir çox yaşlı insanların hafizəsində köhnə əyyamların çoxlu söz dürrüləri diri idi. Əbülqasım Hüseynzadə də dəmir çarıq geyib, el-el dolaşan qədim loğman kimi qıymırdı ki, bu düşüncə və kəlam gövhərlərindən biri də kənarda qalsın. 20-ci əsrin ortalarında artıq 12 min ata sözünü toplamışdı. Ancaq hələ ki, nazik kitabları çıxırdı. O kitabları görənlər, oxuyanlar da mətəl qalırdılar ki, axı, bütün tariximiz sübut eləyir ki, biz müdrik xalqıq. Bəs nədən ata sözlərimiz toplanan kitablar belə nazikdir? Niyə ata sözlərimizin sayı belə azdır? Az olmağına əlbəttə ki, az deyildilər. Ancaq onların hamısının kitaba düşməsinə mane olan 100 cür səbəb vardı. Və uzun ömür Əbülqasım Hüseynzadiyə burada da kömək oldu. On illəri adladıqca elə nüfuz qazandı ki, daha nəşriyyatlar onunla çək-çevir eləmədilər ki, bu həcmdə kitab buraxa bilmərik, get ixtisar elə gətir. Yaşı 80-i, 90-ı keçmiş, canı sağlam, düşüncəsi aydın, axsaqqal hər dəfə qapılarını açanda nəşriyyat işçiləri, onların rəhbərləri tarixlə görüşmüş kimi sevinirdilər. Sadəcə qocaman bir folklorçu ilə deyil, öz babaları, ulu babaları ilə qarşı-qarşıya durduqları təsəvvürü yaranırdı onlarda. Beləcə artıq ömrün ixtiyar çağlarında, nəhayət ki, Əbülqasım Hüseynzadiyə topladıqlarının əsas hissəsini işıq üzünə gətirmək, kitaba çevirərək hamınınkılaşdırmaq, unuduluşdan bir dəfəlik xilas etmək nəsib oldu. O həyatının başlıca vəzifəsini yerinə yetirmişdi. O atalar qarşısında borcundan çıxmışdı və məmnundan məmnun idi. Çünki həyatı uzunu atalar sözləri ilə baş-başa qalmaq ona belə bir hikməti də anlatmışdı ki, bu dünyada heç bir təmənnasız xidmət havada qalmır. Gecə tezi var, hökmən sənin bu fədakarlığını görəcəklər. Ən azı bir sağ ol deyəcəklər, ən azı sən olmayanda bir rəhmət oxuyacaqlar. İnsanasa bu fani dünyadan qalan elə bir sağ oldur, bir də rəhmət.
vaxtın izahı mümkünsüz gizli qaydaları, özünə məxsus cazibəsi, adi düşüncənin tuta bilməyəcəyi yönəltmə gücü var. 10 illər öncə, 1980-ci illərin lap başlanğıcında bir gün yazıcı Anar dedi ki, gedək Əbülqasım Hüseynzadəyə baş çəkək. Əliboş olmayaq deyə yolumuzu pasaj bazarından saldıq. Yollandıq, ömrü boyu atalar sözü toplamış Əbülqasım Hüseynzadənin içəri şəhərdəki Sabir küçəsi 17-dəki mənzilinə. Hal əhval tutduq, xeyli söhbət elədik və həmişəki kimi Əbülqasım müəllim bir-birindən maraqlı xatirələri ilə bizi keçmişlərə apardı. 2 saata qədər oturduq və mən bu söhbətlərin hamısını lent aldım. Elə o vaxtdan bəri həmin lent yazısı arxivimdə qalırdı və açığı illər sonra belə bir səs yazısının olduğu xatirimdən çıxmışdı. Amma bu yaxınlarda dəyərli dostlarımdan biri mənə yazdı ki, Əbülqasım Hüseynzadənin qohumları ilə görüşüb və eşitdikləri ona elə maraqlı gəlib ki, bu qiymətli folklorçuya mənim də diqqət yönəltməyimi münasib sayıb. Elə həmin andaca 10 illər öncə Anar müəllimlə birgə Əbülqasım Ustadgilə getməyimiz... Həmin lent yazısı yadıma düşdü. Axtarıb tapdım. Təbii ki, bir sərvət tapmış kimi sevindim. Əbülqasım müəllim 98 illik bir ömür yaşadı və bu uzun ömürdən çox insanlar keçdi. O insanlardan birini son günlərinəcən Əbülqasım müəllim həmişə minnətdarlıqla anardı. Hacı Zeynalabdin Tağıyevi. Hacı 1924-cü il sentyabrın 1-də vəfat eləyəndə 103 yaşı vardı. Bu, bir əsrdən uzun ömür saysız xeyirxahlıqların möcüsü idi. Əbülqasım müəllimin hacı ilə bağlı çoxlu, şirin və minnətdar xatirələrinin arasında biri də vardı ki, bizə söyləmişdi. Danışırdı ki, təhsil almasının səbəbkarı da Hacı Zeynalabdin olub. Əhvalat vaqı olur 1902-ci ildə. Balaca Əbülqasım atası Nur Məhəmmədin əlindən yapışıb onu Taxtaşalban idarəsinə aparırmış. İşlədiyi həmin idarədəki bir qəzadan sonra Dur Məhəmmədin hər iki gözü şikəst olubmuş. Ona görə oğlu əlindən yapışıb aparırmış onu. Tağıyevin idarəsinin yanından keçəndə hacı onları pəncərədən görür. Əli ilə işarə edir ki, içəri keçin. Soruşur ki, Kərbəlayı, bu uşaq nəyindir? Nur Məhəmməddən oğlumdur cavabını alınca dübarə sual edir ki, oxuyur mu bu uşaq? Bəli, oxuduram onu. Mollaxanada dərs alır. Nə oxuyur? Nə oxuyacaq? Orada dərs keçilənlərdən Quran oxuyur, Gülüstan oxuyur, Dəbistan oxuyur. Hacı fikrə gedir. Qayıdır ki, Kərbəlayı, fikrin nədir? Oğlunu halvaxor molla eləmək istəyirsən? Nur Məhəmməd də naəlac dillənir ki, Hacı, qadan alım. Neyniyim, kasıbam. Uşağı Rus-Tatar məktəbinə qoymağa imkanım yoxdur. Kərbəlayı, al bu 25 manatı, get oğluna məktəb paltarı al. İçəri şəhərdə, qonşuluqda Mahmud bəyin Rus-Tatar məktəbi var. Uşağı apar onun yanına, de məni hacı göndərib. Qoy balanı məktəbə qəbul eləsin. Hər ayda uşaq gəlib mənim kantorumdan 5 manat məktəb xərci alar ki, sənə ağırlıq düşməsin. Qoy oxuyub adam olsun, alim olsun. Beləcə, düz 7 il boyunca şəhər məktəbində təhsil alan Əbülqasım hər ay hacının idarəsinə gəlib ona ayrılan 5 manat məktəb xərcini götürürmüş. İşığı əskilməyənlərin, nəciblikləri, dərsləri daim yaşayanların ruhu şad olsun.